Əgər göz tənbəlliyi normada müalicə olunmazsa, onda 8 yaşdan yuxarı çəp gözlü elə də qalır, zəif görmə elə də qalır. O zəif görən göz artıq onu heç bir məşğələlərlə kömək ola bilmir. Ona görə də bir göz aparıcı qalır, o birisi gözdə isə zəif görmə yaranır və qalır. Beləliklə, toruğu qişada normal fokus formalaşmır.